Salam, dəyərlı Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayevəm. Bilirsiniz ki, Müdafiə Nazirliyi artıq rəsmi məlumat yayaraq 2783 şəhidimizin olmasını təsdiq elədi. Allah hamısına rəhmət eləsin. Nur içində yatsınlar. Amma Azərbaycan hökuməti nə edir? Şəhidlər və yəni şəhid ailələrinə 300 manat təqalid ayırdı və qazi qardaşlarımıza isə 200, 250 manat təqəid ayırır. Bu həqiqətən də utandırıcı bir şeydir, çünki hakimiyyət artıq şəhidlərə verilən qiymətin hesabını göstərirdi ki, mən şəhidə 300 manat pul verirəm. Ya da qaziyə 200, 250 manat pul verirəm. Sual edirəm İlham Əliyev, Mərhəban Əliyeva. Siz nə qədər pul qazanırsınız ayda? Mərhəban Əliyeva Aldığın çantanın qiyməti nə qədərdir? Geyindiyin paltarın qiyməti nə qədərdir? Qızlarınızın aldığılar nə qədərdir? Gardırobunuz nə qədərdir? Otursaq, hesablasaq, milyardlarla pul dağıtmısınız ancaq geyiminizə. İlham Əliyev Mən bilirəm səndə nə şərəf, nə rəyaqət var. Səndə kişiilik də yoxdur. Kiçiliyin olsaydı öz oğlunu cəphiyə göndərərdin göndərmədin. Biz müraciət elənmişdik. Biz gəlib hər an Azərbaycanə öz borcumuzu verə bilərdik. Amma xainsən, qorxdun. Bildin ki, bloqerlər gəlsə, sənin üçün həqiqətən də pis olacaq. Azərbaycan xalqı yaxşı bilməlidir. Bu günləri öz şəhidinə hörmət qoymayan rejim nə formalıdır? Getməlidir karəyin zibilliyinə Bügünləri İlham Əliyev, deputatların nə qədər maaş alır? 5000, 6000. Nənir o deputatlar? Adlarını millət vəkilləri qoyublar. Nənin bilər onlar bu millət üçün, bu xalq üçün? Heç bir şey. Qazilərimiz bügünləri ağır vəziyyətdədirlər. Bir dənə biz paylaşan kimi həmin qazinin ailəsinə hədəfə orxu gəlirsiniz tam mırsınız? Ayıb deyil? Bu qədər satqınçlıq elədiniz. Bu qədər balalarımızı günahsız yerə şəhid elədiniz. Kasıp ailələr bu günləri göz yaşları qurmamış, yenə də xəyanət edirsiniz. Elə bil ki 300 manat verərək onları təqdir eləmiş olursunuz. Harda yaşayırsan İlham Məliyev? Deputatların harda yaşayır? Nazirlərin hansı evlərdə yaşayır? Hamalıs villalarda yaşayırsınız. Dəbdəbəli həyat sürürsünüz. Bəs niyə görə şəhidin ailəsi çox üzr istirəm ifadəmə görə izləyicilərdən və şəhid ailəsindən balaca daxmada yaşamalıdı? Hə? Ola Azərbaycan vətəndaşı deyil. Nə oldu? Olimpiya çəndə tikmişdin. Orda binalar tikmisən. Niyə o binalar şəhidli ailələrinə verilmir, qazi ailələrimizə verilmir. Ha? Hə? Axay, sualıma niyə cavab vermirsən? Bəlkə mən səhv danışıram. Bəlkə mən Azərbaycan xalqının haqqlarını tələb eləmirəm, şəhidlərimizin haqqını tələb eləmirəm səndən. Ha hə kişi, deyirəm ki, şəhidlərimizin haqqını ver. 300 manat ki, banka da qatıq al, çək mehribanın başına, Leylanın, Arzusunun küçüy Heydərə sonra da özbaşına çəkinə. Şəhid ailələrinə yardım elə. Bu nədir? Bu nədir? Ən azı, ən azı şəhid ailəsi sənin aldığın, dept, e, verdiyin deftahlara maaş var, 6000. Ondan da üstün olmalıdır. Çünki onlar, onların balaları öz zənnlarını fəda veriblər bu vətən yolunda. Sənin kimi də bir şərəflər gəlib bu günləri Azərbaycan hakimətində oturublar. O deputatları ilə bir yerdə, nazirləri ilə bir yerdə Azərbaycan xalqının sərvətini dağıdılar. İndi söz şəhid ailələrindəndir. Söz şəhid analarındandır. Söz qazi ailələrindəndir, qazilərindir. Yataqlıq eləmir. Daha mənə aid deyil. Yataqlıq eləmir. Ay cənab prezident, ailə başkomandan, sən bu yolda canını qoymısan. İlham Əliyev gəlibsə əlivi ayağı öpməlidir. İlham Əliyev gəlib hər bir şəhidin yatdığı məzarı öpməlidir. Çünki İlham Əliyevin oyunlarının qurbanı oldular olar. İlham Əliyev məhv olmuşdur indisə təzədən dəbə minə. Min dəbə səni o dəbdən mən düşürdərəm. Eləcə də bloqerlər, digər jurnalistlər səni o dəbdən düşürdəcək. Heç tarıxma. O qədər xəyanətliklər eləmisən, hamısını açıb tökücük yorduya. Əziz analar, əziz bacılar, əziz şəhid anaları. Bu xəyanətkardır. Bu Azərbaycan nə körpəsini sevir, nə azərbaycanlıları sevir. Azərbaycan körpəsi bu günləri Azərbaycanda uşaq bula bilmir. Amma 18 yaşına çatan kimi get və vətəni qoru. Və vətən ona ver nə verdi? Heç nə. Vətən ona heç nə vermədi. Vətən ona diktator verdi və o diktatora görə də şəhidlərimiz oldu və o ana ki mincür əziyyətlə öz balalarını böyüttü, başa çatdırdı və vətən uğrunda qurban verdi. Və bu günləri o ananın halını soran var mı? Bu günləri o ananın qeydinə qalan var mı? O ananın bu günləri məsraflarını qarşılayan var mı? Xeyr. Yoxdur. Çünki yenə də deyirəm, deyib deyəcəyəm də. Başda oturan xayındır. Və bu xain rejim nə qədər getməyib, siz ayağa qalxmamısınız. Bundan da beşbətər oyunlar hələ görəcəyik. Və çox oğlanlarımız qurban gedəcək. Ona görə də ayılın. Ayılın ki Azərbaycan xalqı məhful olsun. Təşəkkür edirəm, videonu paylaşın, SNTV kanalına abunə olun.